Biz bu görüşün iştiraki ile bağlı ve aynı zamanda Ermenistan ve Azerbaycan Hariciler Nazirinin burada iştirakine yüksek kıymetlendiririk. Mozambik hərbi zorakılığın baş verməsi Azərbaycanın Dağlıq Qarabağ ərazisində sentyabrın 9-da baş verən hadisələrlə bağlı narahatçılığı ifadə edirik və burada yüzlərlə insanlar yaralı və eyni zamanda mülki şəxslərin də ölümü ilə nəticələnən bu hadisələrə görə narahatıq. Və biz eyni zamanda Rus sülhməramlı qüvvələr arasında olan yəni qoşunların deməli ölümü ilə bağlı olan əlbəttə insanlara başsağlığı çatdırırıq və sülh Ermənistan və Azərbaycan arasında olan sülhün yaradılması istiqamətində işlər görülməlidir. Bu hal-hazırki münaqişə eyni zamanda əlbəttə ki yerli əhalinin ciddi bir humanitar bir böhranın içində yaşayan və eyni zamanda sonuncu briefingdə də bunun da bir şahidi olmuşuq. Hörmətli Xanım Prezident, BMT nizamnaməsi geyçərsi şəkildə münaqişələrin həll olması ilə bağlı olan sülh yolunu təşviq edir və əlbəttə ki bu istiqamətində tərəflər həqiqi bir diyaloqun qurulması və davamlı bir sülhə çatmaq üçün əlindən gələni etməlidir. Mozambik sentyabrın 20-sində elan olunmuş atəşkəsliyi həm Azərbaycan hökuməti, eyni zamanda Dağlıq Qarabağın nümayəndələri və eyni zamanda Rus sülh müramlı qüvvələri vasitəsilə bunu bu atəşkəsliyi təqdir edir və buna tam şəkildə rəayət etməyi bütün tərəfləri çağırırıq ki, onlar noyabrın 2020-ci ildə 3 tərəfli bəyanata əsasən atəşkəsliyin olması və eyni zamanda bütün münaqişələrin saxlanılması və ədavətin dayandırılmasının dair olan bəyanata rəayət etməyə çağırırıq. Bütün bu proseslərdə tərəflər bir yerdə iştirak etməli və danışıqlar masasına əyləşməlidir. Siyasi və diplomatik danışıqlar vasitəsilə adekvat şəkildə ağlabatan və bütün tərəflər üçün qəbul olunan bir çıxış yolu tapılmalıdır və bunun nəticəsində hər iki ölkədə və bölgədə bütövlükdə insanların hüquqları qorunulmalıdır. Təşəkkür edirəm.